Məlum olduğu kimi, fevralın 21-i 22-sində İrəvanda Avronestin iclası keçirilir. Alpas xəbər verir ki, həmin iclasda Azərbaycanlı deputatlardan Tahir Mirçiqli və Sultan Məmmədov təmsil edirlər. Qeyd edək ki, Azərbaycan deputatlarının Ermənistan'a səfər etməsi, orada çıxışlarında bir sıra fikirlər səsləndirməsi, hətta Ermənistanın baş naziri Nikol Paşinyanla görüşməsi ciddi narazılığa səbəb olub. Hətta deyərdi ki, ermənilər bu baş verənlərdən dəli olmaq həddinə çatıblar. Bildirək ki, bu gün səhər saatlarından etibarən bir qrup erməni fəal Avronestin iclası keçirilən idman kompleksinin qarşısında aksiya təşkil ediblər. Bir neçə GT-nin qatıldığı aksiyada Azərbaycanlı deputatların dərhal Ermənistanı tərk etməsi tələb olunur. Dünən gün orta saatlarında Avronestin iclasına qatılmış deputatlar üçün İrvanın mərkəzində yerləşən Yasəmən restoranında nahar yeməyinin təşkil edilməsi nəzərdə tutulubmuş. Lakin restoranın sahibi Azərbaycan deputatlarının da qatılacağı nahar yeməyi üçün yer ayırmaqdan imtina edib. Bu barədə açıqlama verən Vətəndaş şüuru QYT-nin prezidenti Marek Samsonyan deyib ki, restoranın sahibi biz Türklərə çörək vermək fikrində deyilik deyə bildirib. Sözü gedən restoranın sahibi isə mətbuat açıqlamasında qeyd edib ki, hətta yerlər əvvəlcədən rezerv olunsaydı belə Azərbaycanlı deputatlara görə onu ləğv edəcəklər. Samsonyan isə Pashinyanın həyat yoldaşı Anna Akopyana müraciət edərək Onlar Azərbaycan deputatları üçün süfrə açmasını təklif edib. Mən Annaya Türklər üçün süfrə açmağı təklif edirəm.